Gecə vaxtı yuxudan oyanan qadın dəhşətə gəlib. ABŞ-ın Ohio ştatında qəribə hadisə baş verib. Ohio-nun mərkəzi şəhəri olan Columbus-da yaşayan qadın gecə yuxudan oyanan zaman gördüyü mənzərədən dəhşətə gəlib. Belə ki, səsə oyanan Erica Hill adlı qadın evində yad qız görüb. Onun dediyinə görə evinə girən qadın onun 2 yaşlı oğlunu soyundurub simdirirmiş. Qadın dərhal qızı oğlundan uzaqlaşdırıb, sevgilisinə və polisə xəbər verib. Hadisə yerinə gələn polislər oğrunu tutublar. Polis idarəsinə gətirərək ifadəsi alınan 22 yaşlı Elizabeth Hickon dərmələndikdən sonra şərti azadlığa buraxılıb.